Salamlayıram sizləri. Aşıq sənəti bildiyiniz kimi sinkretik sənətdir. Sinkretik sənət yəni o deməkdir ki, bir neçə janrları özündə birləşdirir. Aşıq sənətinin bir missiyası musiqi tərəfini təqdim etməkdirsə, digər bir missiyası adət ənənələri, böyüyə kiçiyə olan ədəb ərkanı və doğru nəsihəti, ibrətamiz fikirləri çatdırmaqdır. Bu mənada mən bunun ibrətamiz bir fikirləri çatdırmaq istiqamətinə sizləri yönəldəcəm. Öz çıxışımda çalışacağam ki, o istiqaməti biraz təqdim eləyim. Bəzən o kəskin məqamlarda yumoristik fikirlərlə aşıqlar öz fikirlərini çatdırır. Bu mənada başlayaq. Bir professor ağır iş günündən sonra deyir, gedim bir dənizdə istirahət eləyim, gəzim. Gəlir, görür, qolu zorlu bir idmançı, lotkada oturub. Deyir ki, oğlum, məni gəzdirərsənmi dənizdə? Deyir, əlbəttə elə, mənim işim odur. Professor oturur lotkaya, avar çəkə-çəkə. Bu idmançı oğlan başlayır bunu dənizin ortalarına doğru aparmağa. Professor təbii ki, indi elm adamıdır, bunun mövzusu elmdir. Başlayır, oğlum, ədəbiyyat bilgin necədir? Deyir, dayı, mən savadsızın biriyəm. Deyir, ömrünün 10% heç. Biraz gedir, bəs riyaziyyat bilgin necə? Deyir, dayı, dedim də, mən idmançıyam, savadsızam. Deyir, ömrümün 20% heç. Bu minvalla fənləri saya-saya gəlir, 90-a çatır, ömrünün 90% heç. Bu nə Allaha xoş gəlir, nə həmin o avar çəkən idmançı oğlana. Bir tufan qalxır, ləpə gəlir. Deyir, professor, üzməyi bacarırsınızmı? Deyir, yox, deyir, ömrünün 100% heç. Ona görə Həzrət Əli buyurur ki, indi ki başçısan, başçı deyilsən. Başçı qabağında baş aparmasan, nə ağla arxalan, nə hüsnə gülən, ağlı da hüsnü də verərsən əldən. Saxla bu sözləri, saxla yadında, düşəri düşməzi var savadında. Savadlı olmaq gözəl şeydir, ancaq onu yerində istifadə etmək lazımdır. Aşıqlar şeir yazanda onun bir mənbəyi olur. Bizim tanınmış, Allah rəhmət eləsin, ictimai xadim, xalqımız üçün çox böyük işlər görən bir dəfə efirdə çıxış elədi ki, cavan qızlarımız, oğlanlarımız mütləq təhsil almalıdır, karyera qurmamış evlənməməlidir. Mənim buna etirazım oldu ki, bu hamı üçün deyil axı. Siz tanınmış adamsınız, sevilən şəxsiyyətsiz. Nəysə, zəng elədim ora, düşdüm, amma dedilər, xahiş edirik. Dedilər ki, o sualı orada verməyiz.